Hamıya salam. Qarabağ Konfrans Liqasının qrup mərhələsində Ammoniyanın qonağı oldu və 1-4 hesablı qələbə qazandı. Komandamız oyuna itki ilə yanaşırdı. Təəssüf ki, Jaime Romero zədəlidir və uzun müddət meydanda olmayacaq. Bir çoxları onun əvəzinə Veşoviçin çıxacağını gözləyirdilər. Ancaq Qurbanov bir qədər fərqli heyət buraxdı və sağ cınıhı Kadiborgisə həvalə etdi. Baz ilə qarşı göstərilən futbol azərkeşlərin iştahını qabartmışdı və onlar Ammoniya ilə görüşdə qələbə gözləyirdilər. Bu istəyin təzahürü olaraq Qarabağda oyuna güclü təzyiqlə başladı. Əsasən də 2-20 dəqiqədə edilən hücumların heç olmasa birini qolla bitirmək lazım idi. Sadəcə, yenə də futbolçular son toxunuşlarda səhvlərə yol verirdilər. Yadınızdadırsa, mövsümün əvvəlində adamların hücumlar qurmaqla bağlı çətinlikləri vardı. Hazırda isə böyük ölçüdə bununla bağlı problemlər yoxdur və çatışmazlıq son türmələrdə və zərbələrdədir. Nəticədə Qarabağ üstün olsa da məntiqi sonluğu gətirə bilmirdi. Əlbəttə burada fərdi şəkildə edilən yanlışlıqlar da qeyd etmək lazımdır. Məsələn, Zubirin həddindən artıq topla oynaması və ya Vazicinin topu düzgün qəbul etməməsi. Toxunulası digər məqam müdafiənin cinahları ilə bağlıdır. Tural Bayramov və Abbas Hüseynovun oyununu qənaətbəxş qiymətləndirmək olar. Lakin Tural müdafiəyə qaydanda, Abbas isə hücuma dəstək zamanı səhvlərə yol verirdi. Birinci hissənin ortasından etibarən Ammoniya ayılmağa başladı. Kiprlilərin əsas işlətdiyi fənd müdafiə arxasına ötürmələr idi. Ümumiyyətlə, bu il bir çox komanda Qarabağa qarşı bu üslubdan istifadə edir. Məsələn, son çempionat oyununda keçilər belə bir hücumla qol vurmuşdu. Bu maçda isə bəzən güzbəla ilə də olsa bu cəhdlərin önü alınırdı. Yunanların digər bir güclü tərəfi standartlardır. İlk yarıda yerini yetirdikləri hər iki cərimə zərbəsi təhlükəli alındı və heyif ki, 40-cı dəqiqədə hesab açdılar. Göründüyü kimi, sən nə qədər hücum qurursan qur, qol vura bilmirsənsə bu həmlələrin bir mənası olmur. Yaxşı ki, ağdamlılar buraxılan qoldan sonra ruhdan düşmədilər və biz ikinci hissədə fərqli bir komanda gördük. Sanki meydana yeni ayaq taxıb çıxmışdılar. İkinci yarı tamamilə Qarabağın diktəsi ilə keçdi. Ammoniya arxa-arxaya gələn hücumlar və güclü basqının qarşısında dayana bilmədi və dağıldı. Əvvəlcə Kadi möhtəşəm bir zərbə ilə hesabı bərabərləşdirdi. Məhz oyunun qırılma nöqtəsi bu qol idi. Əgər bu dəqiq zərbə olmasaydı, arxaya oturan Ammoniyanın müqamətini qırmaq müşkül məsələ olacaqdı. Ayrıca Kadi Borgesi qeyd etmək lazımdır. Bu futbolçu sanki puzzle-ın itmiş hissəsidir. Bu yayın ən yaxşı transferidir. Adına sevindiyimiz daha bir şəxs Ramil Şeydayev oldu. Axır ki, o da tilsimi qırdı. Ümid edək ki, bundan sonra qollarını sıralayacaq. 79-cu dəqiqədə isə Maksim Medvedev penaltidən fərqlənərək Qarabağın üstünlüyünü bir qədər də möhkəmləndirdi. Maraqlıdır ki, Maksimin 29 sentyabr ad günü idi. Onun üçün də əla doğum günü hədiyyəsi oldu. Kadinin son dəqiqələrdəki qolu isə Qarabağı qrupun zirvəsinə daşıdı. Bəli, Bazellə eyni xal toplamasına baxmayaraq, köhnən atlar qol fərqinə görə birincidir. İnamımız daha da artır. Ancaq gəlin səbirli olaq və 21 oktyabrda keçiriləcək Kayratla ev oyununu gözləyək. Sağ ol Qarabağ və uğurlar. Məndən bu qədər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.